Hər vaxtınız xeyir. Washingtonda Amerikanın Səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Silahlı sorğunçu qaçmalı olub. Bağdatda bomba partlayışları baş verir. BMT Suriyaya dair yeni missiyanın yaradılmasına çağırır. BMT'nin baş katibi Ban Ki-moon Suriyanın kimyəvi silah proqramının məhvinə nəzarət üçün yeni birgə missiyanın başladılmasına çağırıb. BMT Təhlükəsizlik Şurasına məktubunda Cənab Ban, BMT və kimyəvi silahların qadağası təşkilatından təxminən 100 nəfərlik missiya yaradılmasını təklif edib. Bu komanda Dəməşqdə yerləşə, təlimlərini isə Kipirdə ala bilər. Missiyanın həyata keçməsi üçün Təhlükəsizlik Şurası onu təsdiq etməlidir. Şura məsələni bu həftə müzakirəyə çıxaracaq. Cənab Ban'ın planına görə kimyəvi silahların qadağası təşkilatının ekspertlərini Suriyanın silahları məhv etməsinə nəzarətə və obyektlərin yoxlanılması missiyasının texniki tərəflərinə rəhbərlik edəcək. BMT heyəti isə Suriya hökuməti və müxalifət arasında koordinasiyanı təmin edərək təhlükəsizlik, təchizat və kommunikasiya məsələlərinə cavabdeh olacaq. İraq polisi Bağdadda baş vermiş bomba partlayışlarında azı 38 nəfərin öldüyünü deyib. Hücumun məsuliyyətini üzərinə götürən olmayıb, lakin Əl-Qaidənin İraqdakı filialı Şiya hökumətindən təzyiq göstərmək məqsədi ilə Şiyələrə qarşı tez-tez intiharçı və bomba hücumları həyata keçirir. Əl-Qaidə qrupu Şiya müsəlmanları kafir hesab edir. Rəsmilər partlayışın gecə saatlarında baş verdiyini və hücumun azı 8 fərqli qonşuluğu hədəf aldığını deyib. Partlayışlar əsasən Şiya müsəlmanların üstünlük təşkil etdiyi rayonlarda törədilib. Lakin hücum sünni müsəlmanlar da daxil olmaqla qarışıq təriqətdən olan insanların yaşadığı ərazilərdə də baş verib. Fizika üzrə 2013-cü il Nobel mükafatının qaliblərinin adları elan edilib. Fizika üzrə 2013-cü il Nobel mükafatına Belçikalı François Englert və Britaniyalı Peter Higgs subatomik hissəciklərin kütləsinin təbiətini aşkarlamağa yol açan mexanizm nəzəriyyəsinə görə layiq görülüb. Alimlər Allah hissəcikləri adı verilən Higgs hissəciklərini müəyyən etmələri ilə məşhurlaşıb. Elm, ədəbiyyat və sülh Nobel mükafatlarının təqdimatı dinamit ixtiracısı və biznesmen Alfred Nobelin şərəfinə 1901-ci ildən başlayıb. ABŞ-ın New York şəhərində mağaza satıcısı mağazanı soymaq istəyən silahlı şəxsə müqavimət göstərmədən pulları verməkdən imtina edib. Suffolk rayon polisinin yayımladığı kameraya düşən görüntüdə maskalı şəxsin mağazanı yarmaq istədiyi və hətta xəbərdarlıq atəşi belə açdığı nümayiş etdirilib. Lakin mağazanın satıcısı kassadakı pulları ona vermək əvəzinə piştaxtanın altından böyük bıçağı götürərək soyğunçuya hücum edib. Bunu görən soyğunçu qaçmağa nail olub. İnsident sentyabr ayının 25-də baş verib. Soyğunçu hələ də axtarışdadır. Günün mühüm xəbərləri və reportajlarını habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Washingtondan Amerikanın Səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.